Salam əziz mini futbol həvəskarları, mini futbol gündəliyinin növbəti buraxılışında xoş gördük hamınızı. Həm mərkəzi oyunlar haqqında məlumat verəcəyik. Oyunlara keçməmişdən öncə istəyirəm sizə bir statistik xəbər verim. Statistik xəbər ondan ibarətdir ki, siz bilirsiniz ki, mini futbol üzrə Azərbaycan çempionatının oyunları gün olaraq 2 günə bölünür. Həftənin 2-ci və 3-cü günləri. Həftənin 3-cü günləri isə sırf 2 oyun, mərkəzi oyun kimi İdman TV-də efirlərə verilir. Və statistika bizə onu deyir ki, bu tur rekord qırıldı. Həftənin 2-ci günü ümumiyyətlə bütün turlarda bir gündə ən çox qol vuruldu, 49 qol vuruldu. İkinci gün isə antirekord, yəni ən az qol vuruldu, 17 qol vuruldu. İndi isə keçək bu turun mərkəzi oyunlarına. Birinci gün Veteran və Dinamo Gəncə komandasının oyununa yəni diqqət yetirmənizi istəyirəm. Veteran komandası üçün bu oyun çox vacib idi, öz yerini möhkəmləndirməli idi. Çünki özünüz də tabloya baxar zaman görəcəksiniz ki, birinci, ikinci yeri çıxmaq şərti ilə digər yerlər arasında qızğın mübarizə gedir. Hətta 10-cu, 11-ci yerdə olan komandaların belə şansı var. Və təsəvvür edin ki, oyunlar tamam fərqli macerada keçsə, 3-cü yerdə olan bir komanda 11-ci yerə, 10-cu yerə qədər düşə bilər. Veteran komandası 5-3 hesabı ilə qələbə qazandı Dinamo Gəncə komandası qarşısında. Gərgin maraqlı oyun keçdi. Daha sonra isə Siyazən qurtula bilmədi yenə də son sıradan. Halbuki oyunda geriş dönüş eləmişdi, hətta qələbə topunu da vurmuşdu. Və 4-3 hesabı ilə irəldə idi. Sonradan qırmızı kart, qapçı Babəkin aldığı qırmızı kartdan sonra 4-3 hesabı ilə geridə olan Bakufar komandası nə az nə çox 5 top vuraraq 8-4 hesabı ilə qələbə qazanmağa nail oldu. Turun ikinci gününün ən gözəl oyunlarından, maraqlı oyunlarından biri isə Abşeron və Inter komandası arasında keçirilmişdi. Bu oyunun ilk hissəsində tamamilə qol vurulmadı. Rəqiblər bir-birlərindən çəkinirdilər. Hər ikisinin 17 xalı var idi və hər ikisi daha doğrusu çalışırdı ki, həm qələbə qazansın, xal qazansın və yerini möhkəmləndirsin. Çünki təhlükəli yerlərdə idilər. Hətta 40-cı dəqiqədən sonra ilk gol vuruldu və 3-1 hesabı ilə Abşeron komandası Inter komandası qarşısında qələbə qazandı. Və ən gözəl oyunlardan biri, eləcə də bu həm Mini Futbol Federasiyasının YouTube kanalından canlı efirdə gedirdi. Həm də ki, İdman TV vasitəsilə biz tamaşaçıları təqdim edirdik. Aznur Odlar Yurdu komandası çox gərgin oyun oldu və ümumilikdəki hesab ilk hissədə təmin olunmuşdu. Yəni 2-1 hesabı ilə Aznur öndə idi. Yəni bu hesabla da oyun bitdi və Aznur komandası yerini daha da yaxşılaşdırdı. Odlar Yurdu komandası isə düzdür, yeri mövqe itirmədi. Ancaq arxadan gələn komandalar onları izləyirlər və azacıq bir səhv müəyyən komandaların verilişin önündə dediyim kimi yer dəyişmələri yol aça bilər. Turan komandası Real Bakı komandası. Turan komandası bundan əvvəl qələbə qazanmışdı. Real Bakı isə ən ağır oyunlardan birinə çıxmışdı. 4-3 hesabı ilə bundan əvvəlki turda Sumqayıta qalib gəlmişdi və yerini möhkəmləndirmişdi. Bu da ağır oyunuydu. Bu ağır sınaqdan Real Bakı komandası üzü ağ çıxdı və 4-1 hesabı ilə qələbə qazandı. Və turun sonuncu oyunu birbaşa komandası Sumqayıt komandası ilə qarşılaşırdı. Təbii ki, burada son çempion, hətta 2 qat son mövsümlərin çempionu birbaşa Bakı komandası ilə Sumqayıt komandası. Yəni, müqayisə olunmaz dərəcədə bir fərq var göstəricilərdə. Sumqayıt komandası play-off-a düşmək üçün mübarizə aparır. Birbaşa komandası isə öz komandasını daha da formalaşdırıb, 100% səviyyəyə gətirib və çempionluğa gözünü dikmiş bir komandadır. Bu oyunda, yəni gözlənildiyi kimi, birbaşa Bakı komandasının 5-0 hesabı ilə qələbəsi ilə nəticələndi
Və biz turnir cədvəlində elə də dəyişikliklərin şahidi olmuruq. Yalnız 8-liyin orta hissələrində biraz dəyişiklik var. Galaxy Baku komandası qələbə sayəsində artıq 4-cü yerə qalxıb. Real Bakı komandası 5-ci yerdədir. Aznur komandası da öz yerini yaxşılaşdırıb və 6-cı pillədə qərarlaşıb. Digər komandalar haqqında isə onu deyə bilərəm ki, 7-ci pillədə biz Abşeron komandasını, 8-ci pillədə Veteran komandasını, Inter komandasını 9-cu pillədə, 10-cu, 11-ci pillədə Turan və Sumqayıt komandası ardıcılı olaraq yerləşiblər. Niyə məhz bu hissələri sizə qeyd elədim? Çünki bu komandalar arasında qızğın mübarizə gedir. Lider isə dəyişilməzdir, Zirə komandasıdır. Zirə 12-də 12 elədi və 36 xalı var. Müsbət 49 toplanım fərqinə görə və onu da deyim ki, o Dirçəliş komandasının son turda 9-4 hesabı ilə məğlub etməyi bacarmışdı. 13-cü tura baxan zaman biz görürük ki, Dinamo Gəncə komandası Baku Fire komandası ilə, Atəşkəh Suraxanı komandası Veteran komandası ilə oynayacaq. Bu da çətin oyunlardan biri olacaq. Sumqayıt komandası Abşeron komandası ilə oynayacaq. Demək olar ki, Sumqayıt komandasının son şanslarından biridir. Çünki qələbələr qazanmalıdır. Eyni sözü Atəşkəh Suraxanı komandası haqqında da demək olardı. Ancaq onlar yəni son oyunda məğlub oldular Qalaxi komandasına. Odlar Yurdu komandası Dirçəliş komandası ilə oynayacaq. Sonra növbəti gündə isə Zirə komandası ilə Zirəcənlə qarşılaşır. Ən təpədən, ən aşağıya. Inter komandası Aznur komandası ilə oynayacaq. Bu da çox maraqlı oyundur və yəni bizi qəşəng mübarizəli oyun gözləyir. Real Bakı komandası da Galaxy Baku komandası ilə oynayacaq. Bu da çox gözəl oyundur və mərkəz oyunlardan biridir. Inter və Aznur, Real Bakı və Galaxy Baku komandası. Bu iki oyunun ikisi də İdman TV vasitəsilə canlı efirdə olacaq. Günün, yəni turun son oyunu isə Turan və birbaşa Bakı komandasıdır. Yəni Turan üçün bir hal belə çox əhəmiyyətli olduğu bir halda birbaşa Bakı komandası isə özünü tam diqqətini ancaq irəliyə, yəni Zirə komandasını təqib etməyə sərf eləyir. Eyni zamanda da play-off-a hazırlaşır. Yəni komandanın tək amalı çempion olmaq, hətta Çempionlar Liqasına qatılaraq orada da kuboku qazanıb Azərbaycana gətirməkdir. Axıra qədər baxdığınızda sizə təşəkkür edirəm. Çox sağ olun diqqətiniz üçün. Verilişi daha çox insanlara çatması üçün paylaşaraq, həm də abunə olmağı unutmayın. İnşallah sağ olun, sağlam olun. Qismət olsa görüşərik.